Bağrımıza basırıq onu. Elə Zülfiyyə xan babayın bu yerdə gözəl musiqisini eşitmək istəyirik. Eşidək. Təşəkkür edirəm. Bütün xanımlara itaf edirəm bu mahnını. Çox sağ olun. Tanıyanlar bilir benim, öz dünyam var öz alemim. Ben bilerem kalbim biler, karışmasın gerek özgeler. Seve seve ayrılmışık, yolumuzda sönüp ışık. Her ikimiz günahkarız, içimizde indi yanırız. Güzel günler köçüp gitti, aşk nağılı sona gitti. Hatireler son yadigar, hazan olup sevdalı bahar. Uzun çekti bu azaplar, çektiğimiz istiraplar. Yuhum kaçıp gözlerimden, seni her bir an gözlerimden. Teşekkür ederim. Sağ olun, çok sağ ve olun. Ve daha bir mahnı eşlemek istiyorum. Büyük memnuniyetle. Böyle yerde değiller, bir daha. Bir daha. Teşekkürler, bir çok daha. Sağ olun. Çok sağ olun, çok teşekkür ederim. Sırada hansı mahnı gelir? Ben istiyordum ki, hansı mahnı yüreğinizdir? Sizin yüreğiniz istiyor, biz de istiyoruz. Kuştan isterdik. Bir mahnı dinleye eşitti. Ama burada hiç çağırdı, eşitmemişik. Mən xanımlarımız üçün bu gözəl sevgi mahnısını istəyərdim ki, oxuyum və hər zaman istəyirəm ki, bizim yanımızda olan bəylərimiz hər zaman, bugün bircə bugün bayram olmasın da, hər gün bizim üçün bayram eləsinlər. İnşallah. Sağ olun, çox sağ olun.
Dilara bacı, stol altında tutayım. Yaxşı görək. Zəhmi taraz həmin işə Əs dərdə dəyirsə pördən Sərxorda bu deməz eşq Dərin tez olur murdan Aqabəti şəkəstə Əs kone barə qorbət Dər cüstə cüyəməl həm Bağı şodam ziyaret Rəftəm bəray gəriyə Rəftəm bəray fəryad Mənəm murad mən bud Kəb-i turab mən dad sudursa, ondan da lətafətli və zərif olan qadındır. Adı gələndə zərif, zərif olduğu qədər də böyük qüvvə sayılan qadınların bu gün dəyərlərinin ölçüldüyü bir gündür. Ümumiyyətlə, biz qadınlar doğrudan da çox böyük bir qüvvəyik. İl boyu çalışan, evladları naminə, ailələri naminə çalışan qadınlarımız durduqca dünya da duracaq.
Eğer kadınlar olmasa, kayğılarımızı çeken analarımız olmaz. Özü ürək hissisiyle bize hemden bacılarımız olmaz. Analarımız ve bacılarımız, bayramınız mübarek olsun. Mübarek olsun. Ve elə biz güzel kadınların şerefine, özü göyçeği, adı göyçeği, göyçeği Fatime, yanında da bir göyçeği olan göyçeği göyçeği Hind rəqsi oynayacaklar alkışlarınızla. Sponsorlardan bir kəlmə danışmamışam. Danış bacı, danış. Bax, xahiş edirəm, cəmat, stolun üstündəki o jale şeylərinə biganə qalmayın. Artıq görürəm, biganə döyülsünüz. Belə ki, artıq stəkanlarda jale şirəsi də var, çox gözəl.
Bilirsiniz de Çal Çal Show'nun baş sponsoru tatlı, lezzetli, 100% təbii jaleşreleridir. Ona görə dadlı, ona görə 100% təbii, ona görə vitaminlidir ki, həmin o jaleşreleri Azərbaycanın gözəl güşələrində yetişən meyvələrdən damla damla, damla damla çəkilib sizin üçün gətirilib. Bax, belə gözəl günlərdə, gözəl süfrələrdə məhz jaleşrelərinin yeri var. İçin, kif çəkin. Jaleşrelərinə gözəl, sürəkli alqışlar, susmaq bilməyən alqışlar istəyirəm. Çox sağ olun, çox sağ olun. Çal Çal Show'nun sponsoru Kristal Cefe ət və ət məhsullarıdır. Ekoloji cəhətdən tərtəmiz, halaldır. Bax, ürəklə gedib Kristal Cefe'nin ət və ət məhsullarını alıb dadına baxa bilərsiniz. Biz şəxsən topuşla bizə ət və ət məhsullar lazım olanda məhz Kristal Cefe'nin məhsullarına müraciət edirik. Alın, yeyin, ləzzətinə baxın. Sonra Kristal Cefe ət və ət məhsullarına dərin təşəkkür və alqışlar edir. Bugündən Çal Çal Show'un ayrı bir sponsoru var. Olduqca gözəl zinət əşyalarından, mirvaridən ibarət Mikura Pearls şirkətidir. Bax, hal-hazırda üzərimdə gördüyünüz bu zinət əşyalarından ibarət dəst məhz Mikura Pearls şirkətinə məxsusdur. Necədir Zülfiyyə xanım? Əla. Necədir Brilliant xanım? Bax, brilliantla işlənib. Ağ qızılla, sarı qızılla, brilliantlarla. Bax, mirvarilərin orada ağı var, sarısı var, çəhrayısı var, qarası var. İçəri girirsən, yarəb başın dönür, bilmirsən hansını seçəsən. Bir də nəzərinizə çatdırım ki, Mikura Pearls şirkətində hədiyə kampaniyası davam edir. Hədiyə olaraq o qədər rənə gözəl hədiyələr verirlər ki, belə da hə, demək mümkün deyil. Mikura Pearls şirkətinə də dərin təşəkkürlər, alqışlar. Ünvanlarda, qaçar sətirlərdə görürsünüz və belə gözəl bir məqamda ürəyimiz yenə gözəl bir müğənnini səhnədə görmək istəyir. Bu yalnız və yalnız Brilliant Dadaşov ola bilər. Alqışlarınızla. Çox sağ dilərəm. Çox sağ olsunlar əziz xanımlarımız. Hamınızı təbrik edirəm əziz xanımlar. Həmişə belə gözəl göyçək olun. Həmişə üzünüzdə təbəssüm olsun. Heç əksik olmasın üzünüzdən təbəssüm. Dilərəm də özünə, verilişinə, Oktaya, həyat yoldaşına. Xoşbəxtlik arzulayıram və onlara çox sağ ol deyirəm ki, bu gözəl gündə mən elə iki gündür səfərdən gəlmişəm və məni tamaşaçılarımızla görüşdürə bildilər. Təbrik edirəm sizi. Zülinka, sən 8 martın mübarək olsun bütün sənət dostlarımı. Zülfiyyə Hambabayevanın simasında bütün sənət dostlarımı mən təbrik edirəm. Və əlbəttə, başda da Dilara xanım olmuş. Çox sağ ol, qarşılıqlı. Sizin üçün bir mahnı oxuyum. Bir sən nə çalırsan çal, mən Heyva Gülü oynayacağım. Nə istəsəz oxuyum sizin üçün. Ömrüm boyu gelmişim, ben özümden habersizim, demez seni sevmişim. Sana doğru giden yolu ömrüm boyu gelmişim, ben özümden habersizim, demez seni sevmişim. Haberim yok,
giden yolu ömrüm boyu gelmişim. Ben özümden habersizim, deme seni sevmişim. Sana doğru giden yolu ömrüm boyu gelmişim. Ben özümden habersizim, deme seni sevmişim. Hanımla, güzel müğənnidən yine mahnı eşitmək istəyirik. Olar mı? Olar. Dilarişka, mən elbette hamıya bu güzel bayram günündə hoş əhval ruhiye arz edirəm. Mən geldim, sizleri gördüm. Sizi gördükdən sonra elbette mən əhval ruhiyemə tay beraber olabilməz bu dünyada. Mən sizi bir daha təbrik eləmək istəyirəm və xanımlara ana səadəti. Bax, burada xanımlarımız əyləşib, Dilarənin də, Zülfiyənin də. Zülfiyə bayaq çox gözəl bir söz dedi. İki dənə qızı var Dilarənin evdə. Zülüçkamızın da bir qızı var, o bütün Azərbaycanımızın qızıdır. Onu hamımız səbirsizliklə gözlədik. Bütün bağlarımız var olsunlar. O gün olsun ki, oğluma elə bir gəlin gətirəsən ki, o da sənə qız olsun. İnşallah. Yanı nəyə tələsmin, hələ özüm gəlmən. Ay, sağ ol. Çox sağ ol. Əlbəttə ki, elə mən onu demək istəyirdim ki, evlatlarımız sağ-salamat olsun, analarımız həmişə xoşbəxt olsun, analarımızın gözündə sadəcə və sadəcə sevinç gözyaşları olsun. Amin. Qızlarımız da Allah qoysa xoşbəxt olsunlar, neçə belə illərə çıxsınlar deyirəm. Sağ ol. Və bayaq dediyim kimi, sizdir nə çalışır, çalın, mən heyvə yerə oxuyacaq. Gece yaman uzundur eşitək. Gece yaman, baş istəyəm. Alkışlar susmak bilmesin, hayır şimdi. Gel
Bax, belə gözəl güllərlə bəzədilməsinə görə Vedi Servisə öz dərin təşəkkürlərimizi bildiririk. Bax, şarlar da Vedi Servisə məxsusdur. Görürsünüz, necə gözəl bəziyiblər. Ümumiyyətlə, möhtəbər məclislərinizdə, çalcağırlı günlərinizdə Vedi Servisi unutmayın. Çünki Vedi Servis bəzək əşyalarla, güllərlə, şarlarla bəhkanı çox gözəl bəziyir. Ümumiyyətlə, Vedi Servis güllərlə sənətin birləşdiyi bir yerdir. Reklamlardan sonra burada olduqca maraqlı olacaq. Verilişin baş sponsoru Jale Şirələri. Verilişin sponsoru Kristal GF ət və ət məhsulları. Çağır Show efirdədir və bildiyiniz kimi bugün 8 mart Beynəlxalq Qadınlar günüdür. Arzu eləyirik ki, biz xanımlar, yəni nazlı, duzlu, şirin, şəkər, gözəl, göyçək, incə, mincə xanımlar həmişə sayılıb seçilən, sevilən olsunlar, diqqət mərkəzində olsunlar. Bax, hərdən olur ki, 8 martda kimisi xanımına 8 cür hədiyə alır. Kimisi də olur ki, axşam evə 8-i yaza-yaza gəlir. Bu da olur onun xanımına təbriki. Dilara bacı,
Bayaqdan zəng eləyirəm Məftuna, mobilnisinə. Məftunun mobilnisi akusasiya olubdur. Yəni? Yəni bu da bunun bu cür təbrikidir. Hə, bu da olur onun təbriki. Amma biz istəyirik ki, kişilər həmişə xanımlarına desinlər ki, sən necə də gözəlsən. Hələlik bunu bizə Zamiq deyəcək. Alqışlarınızla Zamiq Çal-Çal Show'da. Vay, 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 yerlənə yerlənə gəlirsiniz, ay Zamiq. Ay, keyf hanım. Elə bir yaxdan onun üçün oradaydın, ortalık. Bəli, burada oturub nağa ayıracağım. Ay, sağ ol. Mikrofon... Hər anda bu boş durmur da, Dilara bazı. Bəli, mikrofonu Zamiqə verir, səndə mikrofon var artıq. Hala. Təşəkkür edirəm, çox sağ olun. Mən istərdim ilk öncə öz sevgilimi rəhdən təbrik edeyim. Uji, qurban olum, aparayoru. Bekar durmuruğa. Və demək istəyirəm ki, əziz sevgilim, sən doğrudan da, sən necə də gözəlsən. Ah, bax, bax. Təşəkkür edirəm və əlbəttə bütün xanımlarımızı rəydən təbrik edirəm. Dilarə bacısı, Topuş bacısı, hamımızı rəydən təbrik edirəm. Bütün Azərbaycan xanımlarımızı rəydən təbrik edirəm. Burada eləşən bütün xanımları rəydən təbrik edirəm. Doğrudan da mən bu mahnını ifa edəndə, nə yaxşı ki bu mahnını ifa elədim. Və bütün Azərbaycan xanımlarına deyirəm ki, doğrudan da siz necə də gözəlsiniz. Təşəkkürlər. Bir də alqışlarınızla. Və mənim sizə bir hədiyəm var, onlar mən bunları təqdim edeyim sizə. Amma mahnımız gəlsin, onlar mahnı gəlsin. Allah, rəhmətli nənəm sağ olsaydı, elə sevinərdik. Yaxşı, saxla rəhmətli nənənin. Kalbimdeki
sen necə də gözəlsin. Bunu sənə hər baxanda, hər baxanda gözlərim deyir. Bunu sənə toxunanda nəbzim deyir. Sən necə də gözəlsin. Sən məni. Çok sağ olun. Bir daha hamınızı reyden tebrik ederim. Çok teşekkür sağ ol, teşekkürler. Gelirim, gelirim. Teşekkür. Uzağa gitme ha. Yaxşı. Gelirim. Alkışlarınızla burada müğəlliz Nadir Qafarzade, Leyla Ramazanlı burada. Seninle danışa. Leyla bacı, sen söz deyim, motosiklet sürürsen. Yok. Ben buraya gelindeki. Yani bu ercehler ne demiş? Ercehlerim. Bu benim rəqsime uygun olarak giymişim. Hee. Ben de hoşunuza geldiniz. Yok bu da rəqsə uyğun giymişdi ama bir o rəqs eləməyəcək. Hə, eləyə. Yok da inşallah. Eləyə sizə, elə bilədən ha indi. Elə. Hə. Yani ki bu sildi, dəbdi. Bəli. Belə, silini qızdı axı. Həmişə stildi olarsan. Çok sağ olun, siz de çok gözəlsiniz. Sağ olun. İkiniz de. Sağ olun. Birazdan onu nümayiş elətdirərsən. Ama sen birazdan, ama indi Nadir Qafarzade. Nadir necəsən? Yaxşıyam, ben yine de sizin vasitənizlə, sizin simanızla bütün. Ben size gündüz de zəng eləmişdim, sizə təbrik elədim. Bəli, çok sağ ol, bir daha təşəkkür edirəm. Və bütün sizin ATV kanalının vasitəsilə, ekran vasitəsilə bütün Azərbaycan xalqını, xanımlarını, dünyada yaşayan xanımları, çünki ATV telekanalı bütün dünyada yayımlanır, bizi izləyirlər. Və mən bugün öz xanımıma çok maraqlı bir hədiyə eləmişəm. Desem, yani demeyeceğim, hiç kim tapmayacak da. Yani sual da yaranabilir. Neydi o? Gül değildi, ətir değildi. Ben bilirəm. Neydi? Uborka Elifse. Yo yo, o hiç. O dünən olmuştu. O dünən olmuştu. Sağ ol, təbirinə varmışsan. Ben hanıma bugün jale şirəsi bağışlamışım. Ne danışırsan? Sen? Ondan yaxşı hediye olabilir mi? Çok güzel hediyeydi. Əla seçimdi. Sen onun yanında kristal cephe ət və ət məhsullarla da hediye edebilirdin. Onu bilmiyordum ben artık. Ama... Bütün onların üstünde mikrofonsdan güzel bir zinət əşyası da hediye edilir. Bunları bilmirdim ama esas jala var idi. İndi onlar da Allah koysa gelen Novruz bayramı da Allah koysa. İnşallah ne kalır ki? Mart ayı baştan ayağa gidip bayramda her an sen imkanın var bunu eləməyə. Çok sağ olun. Ama indi imkanın var ki mahnı. İcazənizlə mən de xanımları bir mahnı ilə təbrik edeyim. İcazənizlə. Teşekkür ederim. İcazə veririk. Kışlarım oy vay vay, senin eşkinin oduna ben yanıram vay vay. Sensiz gülüm bu hayatta yaşamarım vay vay. Oy vay vay, senin eşkin.
salır şu bakışların. Oy vay vay, senin eşkinin oduna ben yanıram vay vay. Sensiz gülüm bu hayatta yaşamara vay vay. Kaşın gözün canlar alır, gelişin lan vay vay. Her göreni derde salır şu bakışların. Oy vay vay, senin eşkinin oduna ben yanıram vay vay. Sensiz gülüm bu hayatta yaşamara vay vay. Biz meş gelememiştik. Gözü bak kilonu Hindistan'da böyle çekiller. Ay, 5 dakikanın içinde. Çok sağ olun. Efendim bir daha. Teşekkürler. Tebrik ederim bir daha. Gel gel gel. Çok sağ olun. Gel. Sen danışanda yok. Bu kadar olursan belki onun yanında bəxtin açılar. Ne varım Dilara var. Çok sağ ol. Teşekkürler. Teşekkürler. Çok sağ ol. İlhamə Qasımova buradadır. Yeni ulduzumuz, sevimli müğənnimiz, alışlayırız. Hoş geldin, bayramın mübarek. Teşekkür ederim, çok sağ olun. Ben de bütün kadınlarımı güzel bayram münasibetle təbrik ederim. Çünkü düz deyik, kadın için bayram her gün olmalıdır. Ama aslında ilde bir defa bayram qeyd edirik. Təbrik ederim. Böyle, Leyla, bak, ben axır vaxtlar izleyirəm. Çok gençsin. Ama adımların, attığın adımları da çok destekleri, özlerini işleyirsen, güzel klipler çektirirsen, rengarenk. Böyle hara gedirsen, yani fikrin amalın harada, hara kadar gitmeye çalışırsan. İnşallah işlerimiz üstünde çok güzel işleyirik, çalışırıq. İstirik ki tamaşaçılarımızın zövqünü oxşayaq. İnanıram ki elimizden gelir ve fırsatdan istifadə edib bütün Azerbaycan hanımlarını eyni zamanda sizleri ürəkdən təbrik edirəm. Sağ olun, hamınıza çok sağ olun. Xoşbəxtlik arzulayıram. Azerbaycan hanımları en güzel hanımlardır ve en güzel şeylere layıqdılar. Bir de Leyla, sen çok sağ ol. Senden bir şey soruşum. Seni bugün özel olarak təbrik edən veya da sənə bir çiçek dəstəsi göndərən, sən necə də gözəlsən deyən var mı, olub mu bugün? Bəli, mənim yəni anam təbrik eləyib, bacım. Yaxşı da, indi sən burada yüzünün peşəkarına, həvəskar növbəsi gəlirsən, araya söz atıb fikir yayındırırsan. Yəqin burada sən... mobillis işləmirmiş. Mən lirik notlardan dən vururam. Sən bildin mən hansı notlardan danışıram? Çox, bəli, çox gözəl başa düşdüm sizi. Amma inanın, sizə xəbər verəcəm birinci. Başa düşdüm. Buyur sən deyə. Çox sağ olun, təşəkkürlər. Alışlarınızla. Yeni mahnımız sizin için gelir. Sığınıram hayallara. Buyurun dinleyin. Hele ki hayal edirsən. İnşallah ki hayalların gerçek olur. Çok sağ olun. Buyurun dinleyin yeni mahnımı. Mahnını kim yazıb? Mahnımın sözleri Arzu Əsədova aiddir. Musiqisi isə İsmail Əsədova. Yeni mahnımdır. İnanıram ki tamaşaçılarımız tərəfindən də çox bəyəniləcək. Topuş bacının, Keyxanımın fikri yani, əsasdır. Yəni bir sözünü yazır, bir musiqasını. Bəli, sözleri Arzu Əsədova. Allah qoşa qarısın. İsmail Əsədova. Eşidirik Leyla Ramazanlı azıqlarınızla.
Hanımlarımızı ve sizleri təbrik edirəm. Çox sağ olun. Rəqs qrupun kim idi? Rəqs qrupum Leyla rəqs qrupu. Çox sağ olun. Çox sağ olun. Çox gözəl rəqs elədilər. Təşəkkürlər. Alqışlarınızla gənc müğənnimin burada. Hoş geldiniz. Teşekkür ederim. Hoş gününüz olsun. Ben de bütün eyleşen bu güzel hanımları başta siz olmak şartıyla tebrik ederim. Bütün anaları ananın simasında tebrik ederim. Ve çok sağ ol. Size sağ olun. Emin bir günleri o karşısında zır zır ağlayıp sakız bağışladığın böyle bir kız olup mu? Mektep vakti olup. Ya indi? İndi xeyir. Sen ah o mahnını indi okuyursan mektep vakti okumurdu. Yok indi. Kime bağışlıysan ya? Kıza? Yani öyle bir
kız yoktu ki. Yani ha belə məsələlər yoxdur. Deyir elə bir qız yoxdur. Aha. Deməli Keyxanım oynayacaq. Sən eşitdin. Sağ ol. Demək ki, cəmaət eşidir. Əgər Keyxanım oynayırsa bu məqsədli şəkildə baş verir. Oynamırsa bunun məqsədi yoxdur. Belə. Amma indi birazdan oynayarsan, İlhamə Qasımova oxuyacaq. Oynayacaqsan mı? Oynayaram da bacımdır, nətər oynamayım. Buyur İlhamə, sən işlə. Çox sağ olun. Səni çal-çarda görmək, orada görmək həmişə bizə xoşdur. Teşekkürler. Bravo. Dilara bacım. Ha?
Bilirsən nəyə görə 8 mart məhz qadınlar günüdür? Bunu mənə məftun deyib. Aha. Məftun deyir ki, ona görə 8 mart qadınlar günüdür ki, siz Allah ona baxın, toşunun qadın figurasına oxşuyur. Yəni belədir. Yəni baba formoyu budur. Amma Topuş, bu 8'in bu figuranın sənə bir o qədər də aidiyyatı bilinmir axı. Dilara başı, Topuşun figurası 8 yox, 10 rəqəmdir. Keyxanım, bu boyda cəhamatdan üzr istəyərəm bu qadınlardan. Sənin qollarını 6'ya, qışlarını 9 oxşadıb. Başından da bir dumbuz aşağı 69 eləyib səni burada birbaşa göndərərəm. Yaxşı. Bilirsiniz, nə yadıma düşdü, dünəki tədbirimiz, Dilara bacı yadıma düşdü. Hə, tamaşaçıların nəzərinə çatdırım ki, dünən biz jurnalistikanın, marifçiliyin beşiyi olan Zərdab rayonunda gözəl bir tədbirdə çıxış elədik. Çox yüksək səviyyədə bir tədbirə bizi dəvət eləmişdilər. Olduqca yüksək səviyyədə tədbir keçdi. Biz orada Həsən və Zərdabın nəslindən olan Sara xanımı gördük, görüşdük. Burada həmin o tədbirdə iştirak edən hər bir xanıma öz təbriklərimizi, qucaq dolusu salamlarımızı yetiririk və bizə olan isti, mehriban münasibətlərinə görə hər birinə ayrı-ayrıqda təşəkkürlər edirik. Eşq olsun Zərdab rayonuna. Reklamlardan sonra, burada çox maraqlı olacaq. Reklamlar. Verilişin baş sponsoru Jale Şirələri. Verilişin sponsoru Kristal GF ət və ət məhsulları. Çar Show efirdədir. Bugün 8 mart Beynəlxalq Qadınlar Gününü qeyd edirik. Təşəkkürlərimiz var. İlk təşəkkürümüz, bax, studiyamızın bu cür gözəl bəzədilməsində əlindən gələni əsirgəməyən Bedi Servis şirkətindədir. Görürsünüzmü, necə gözəl şarlarla, gül çiçəklərlə buranı bəzəyiblər. Ümumiyyətlə, mərasimlərdən gözəl məclisləri güllərlə, bəzək əşyalarla bəzədilməsində çox gözəl, necə deyim, əllərindən gələni əsirgəmirlər. Ümumiyyətlə, çal-çalıqlı günlərinizdə Bedi Servisi unutmayın. Təşəkkürlər Bedi Servisə. Geyimimi isə İngiltərənin ən prestijli geyim şirkəti olan Karın Milli mağazasından alıram və Səbdə xanım başda olmaqla orada çalışan bütün xanımları Beynəlxalq Qadınlar Günü münasibətlə ürəkdən təbrik eləyirəm. Saç düzümə, makyajıma görə isə həddindən artıq istedadlı, zövqlü stilist Bahar xanıma və Xatun salonuna təşəkkürümü bildirirəm və Bahar xanım başda olmaqla orada çalışan bütün xanımları bu bayram münasibətilə ürəkdən təbrik eləyirəm, yorulmasınlar. Və qadınlar təbrik üçün gənc müğənni evini bura dəvət eləyirəm. Təşəkkür edirəm, mən də istərdim. Ekskluziv olaraq yeni bir mahnım səslənsin. Çox gözəl eşidirik, buyur. Musiqisi Emin Kərimiyə, sözləri isə Kübra Kərimliyə aiddir. Kim dedim? Key xanımsız mən burada nəylə gəlir ki, yaxşı görsəm mənə. Sevgilim, kim sana dedi?
dedi ki ben unutmuşam. Kimse ne dedi ki ben aldatmışam. Bulutlardan damla damla ben yağacağım. Yıldızlar tek gecelerde parlayacağım. Bulutlarda damla damla ben yağacağım. Yıldızlar tek gecelerde parlayacağım. Darıxmışam sən üçün, doğma gülüşün üçün, gözlərin üçün. Bilməlisən yanında olmağı istəyirəm. Bilməlisən hər gecə gözləyirəm. Dedi ki ben unutmuşam. Kimse ne dedi ki ben aldatmışam. Bulutlarda damla damla ben yağacağım. Yıldızlar tek gecelerde parlayacağım. Bulutlarda damla damla ben yağacağım. Yıldızlar tek gecelerde parlayacağım. Xanım yavaş yavaş elden gelir. Yok, maraqlı burasındadır ki, gələn deyir ki sevdim sən, o da ona razılığa bildirir. Axırda nə olacaq onu bilir. Bir gelişti, bir ay gelişti. Nahar, bugün mənim günümdür. Hamısı sevirəm, sevirəm deyən var ya, alıram deyən yoxdur, onun için deyir. Dilara, bu yavaş yavaş da birinci dəfədir ki, hamıma sevirəm deyir. Diyasif də. Təşəkkür edirəm və bir daha hər bir zürəkdən təşəkkür edirəm. Çok sağ ol, evin təşəkkür edirəm. Çok sağ ol. Uzağa geçme ha! Gözlüyürüm. Bak, gözler. Gözlüyür. Genç müğennimiz Eton buradadır, alkışlarınızla. Yok, hele eyleş birazdan. Yeni ulduzumuz, gözler müğennimiz, genç müğennimiz Aygün İsmailova buradadır. Bir de alkışlıyoruz ürəkdən. Bir de nəzərinizi çatdırırım ki, keçən həftə Aygün Çalçarışoğlu mahnı ifa elədi, oxudu. Bir vaxtı ara vermişdi, görünmürdüm. O ifasından sonra inanılmaz sayda zənglər, xoş sözlər Aygün'ün ünvanına. Aygün, səni təbrik edirəm. Diyanma öz zəndə işlə, sənin səsin, sənin özün bizə çox lazımsan. Elə bu anda səni işitmək istəyir. Təşəkkür edirəm, çox sağ olun. Bütün xanımlarımızı təbrik edirəm.
bugünkü gün necə deyim, bütün dünya xanımlarımıza necə deyim, qul kimi babələ deyim. Gözəllik, üzünüzdən gülüş heç vaxt əskik olmasın. Biz xoşbəxtliyə layiq insanlarıq. Çox sağ olun. Hasret kaldım yüzüne, mühtacım inan senin bir tek sözüne. Yanarsam ağlasam düşsen dizlerine dönersen giremeli günlere. Yine belki kimi beraber olsak, ne olar sanki geçerleri unutsak. Hayat bitse dünya dursa, ölüm bile olsa biz ayrılmazsak. Söyle taptın mı? Aktardın mı sevgini söyle? Yoksa tenha gezirsen hele? Benim gibi boynu bükük gözyaşlı tek başına. Söyle taptın mı? Aktardın mı sevgini söyle? Yoksa tenha gezirsen hele? Benim gibi boynu bükük gözyaşlı tek başına. Uzun zamandır hasret kaldım yüzüne, bırakacağım inan senin bir tek sözüne. Yalvarsam ağlasam düşsen izine dönersen geçirmeli günlere. Söyle taptın mı? Aktardın mı sevgini söyle? Yoksa tenha gezirsen hele? Benim gibi boynu bükük gözyaşlı tek başına. Söyle taptın mı? Aktardın mı sevgini söyle? Yoksa tenha gezirsen hele? Benim gibi boynu bükük gözyaşlı tek başına. Söyle taptın mı? Aktardın mı sevgini söyle? Yoksa tenha gezirsen hele? Benim gibi boynu bükük gözyaşlı tek başına. Söyle taptın mı? Aktardın mı sevgini söyle? Yoksa tenha gezirsen hele? Benim gibi boynu bükük gözyaşlı tek başına. Teşekkürler. Ümumiyyətlə, belə istedadlı gəncləri görəndə adamın ürəyi dağa dönür. Daha gənc, olduqca istedadlı bir müğənni Akşin bugün buradadır. Hoş gəlmiş sən Akşin, hoş gördük. Çox sağ olun, çox təşəkkür edirəm. Bütün Azərbaycan qadınlarını siz başda olmaqla təbrik edirəm 8 Mart bayramı ilə. Çox sağ olun. Çox sağ olun, təşəkkürlər. Gülü də yəqin mənə gətirmişsən. Çox sağ olun, təşəkkür edirəm. Hə, belə. Çox sağ olun. Eton. Təbrikim var mı xanımlarımıza? Mən də təbii ki, ürəkdən təbrik edirəm Dilara xanım, siz başda olmaq münasibəti ilə. Bugün siz xanımsız, amma bugün də öz, necə deyərlər, öz gününüzü xanımlara həsr eləmişsiniz ki, onları sevindirəsiniz. Bugün baxıram ki, lirik mahnılar günüdür. Mən də təzə bir mahnı gətirmişəm sizin verilişə.
Ay Allah, sen elə Merlin oynuyor. Yok, yok. Bir dakika, ürəyim deyəm, deyidilər. Ama bazı. Bir söz demək istəyirəm, doğrudan da səmimi sözümdür. Bu ayrılıq kəlamları, nə bilim bu... Hansı ki, insana xoş gəlmən o kəlmələr qoy bizim mahnılarımızda olsun. Bizim xanımlarımızın həyatında xoşbəxtlik olsun. Amin. Hər zaman gözəl amin. Günlər olsun, ruzu bərəkətlər olsun. Qoy firavanlıq xanımlarımızın üstündən əksik olmasın. Bir də inşallah arzu eləyirəm, bizim topuşla cüllüt də ərə geçsinlər inşallah. Cüllüt də öləməyi qadan alın. Ayıb da çıxmasın gül xanıma. Bunun harası cüllütdür? Bir əsas budur, bu geçsin. Amin. Bu artıq bruza verir. Artıq səhnəni də buruza verir, ona görə lütfun bu geçsin, sonra Allah kərimdir. Dilara başı, niyə cavabsız qoyursan? Düz sözsün, qarşı. İstəyirsən bayramın günü yolum saçlarını. Lazım deyil, lazım deyil. Akşı, sən nə inirsən, nə mahnılar üzərində işləyirsən, bir də tamaşaçıların nəzərinə çatdırırım ki, Akşın da bizim digər istedadlı gənc müğənnilər qədər, kifayət qədər istedadlıdır. Siz onu çox yaxşı tanıyırsınız. Amma əminəm ki, bugünkü ifasından sonra siz Akşını heç vaxt unutmayacaqsınız. Hər yerdə gözünüzü ona axtaracaq. Bir də demək istəyirəm ki, sən efirdə tez-tez görünməyi səndən xahiş edirik. Çox sağ olun, sayənizdə. Sayəmizdə biz yardım eləyərik. Eton, amma indi amma sən mən oxuyuram. Amma sən oxuyursan. Çox sağ olun, teşekkür ederim. Alışmanıza Eton. Yəqin el arasında mən Akşın deyilim. Her şey bitti. Bravo.
Çok sağ olun, çok teşekkür ederim. Bu güzel mahnıya göre Lale Hanım Mehmetova'ya öz teşekkürümü bildiririm. Bir daha Aziz Hanımlar, sizi tebrik ederim. Allah sizi bizim üstümüzden eski eylemesin inşallah. Sağ olun, sağ çok olun. Sağ olun. Nale Hanım ve diğer güzel hanım bestekarların hamısının bayramını tebrik ederim. Ve Çal Çal Show'nun baş sponsoru tatlı, lezzetli, 100% təbii vitamini Jale Şirələridir. Süfrələrinizdən, gözəl günlərdə, gözəl süfrələrinizdən Jale Şirələri əksik olmasın. Məhz gözəl süfrələrdə, məhz Jale Şirələrinin yeri var. Jale Şirələrinə gözəl bir alqış gəlsin. Ürəkli, sürəkli. Bayram alqışı. Təşəkkürlər. Çal Çal Show'nun sponsoru Kristal Cefe ət və ət məhsullarıdır. Kristal Cefe ət və ət məhsulları ekoloji cəhətdən təmiz və halaldır. Yeyin, özünüz ləzzətini görəcəksiniz. Kristal Cefe ət və ət məhsullarının şərəfinə gözəl bir alqış. Çal Çal Show'nun digər gözəl sponsoru gözəl zinət əşyaları olan Mikura Pearls şirkətidir. Mikura Pearls şirkətində xalis okyan imirvarisindən ibarət dəstlər var. Hər halda hazırda üzərimdə gördüyünüz bu zinət əşyaları da Mikura Pearls şirkətinə məxsusdur. Ünvanı da qaçan sətirlərdə görürsünüz. Hədiyyə kampaniyası da davam eləyir. Özünüz gedin, yaxından öz gözlərinizlə görün. Daha digər müğənnimiz Elnur buradadır, alqışlayırıq. Reklamlardan sonra isə o danışacaq. Zilişin baş sponsoru Jale Şirələri. Zilişin sponsoru Kristal GF ət və ət məhsulları. Çağır Show efirdədir. Bugün 8 Mart Beynəlxalq Qadınlar Günüdür. Qadın olan yerdə ruzi var, bərəkət var, demək var, gülmək var, şənlik var, analıq var, bacılıq var, bibilik var, xalalıq var, sevgi var, məhəbbət var və s. və ilahır var. Elə bugünkü buraxılışımızı da bayram notları üzərinə kökləmişik. Musiqili qonaqlarımız davam edir gəlməkdə və hal-hazırda səhnədə Sultan qrupu buradadır. Qadınları təbrikə gəlib, alqışlarınız xahiş edirəm. Çox sağ olun Dilara xanım. Biz də Sultan qrupu olaraq sizi gözəl 8 Mart bayramı münasibəti ilə təbrik edirik və bütün xanımlarımızı təbrik edirik. Arzulayırıq ki, onlara gözəl günlər qismət olsun, amin. Həmçinin bizim xanıma da. Deməli belə, bizim xanıma deyəndə onu demək istədi ki, Əminə Kazımın həyat yoldaşıdır, onlar ailəlidir, amma Mirzə onların övladıdır. Mirzə onların duet ortağıdır. Hoş gəlmişsiniz. Bax, belə gözəl bir dueti alqışlayırıq. Hoş gəlmişsiniz, sizə eşidirik. Hey, hey, buyurun. Hey. Mehriban olun. Ay Kazım, xanımını təbrik edin. Uca təbrik eləmişim. Artıq təbrik edin. Eşidirik. Thank you.
bir daha gel ayrılmaya. Olanlar gel bu da bu sevgini biz yaşada. Hepimize sadık kalak bir daha gel ayrılmaya. Teşekkürler, çok sağ olun, çok sağ olun, çok sağ olun. Mahsun aileni alkışlıyorum. Çok sağ olun. Bak ve hakkında danışırdım. Akşin size dedim ki çok güzel sesi olan istedatlı bir gençti. Akşin'i selamlıyorum. Çok sağ olun. Dikkatli olun, eşidin yardımınızda saklıyor bu genci. Çok sağ olun, minnettarım. Bir daha her birinizin bayramınızı tebrik ederim. Ve siz kadınlarsız, biz hiç kimi tebrik ederim. Öyle biz de siz kişilersiz eşineyi, valla. Güzel tapardım, sen benim ömrümü kopardın. Kaytar ver ömrümü günümü, sen onu özünle apardın. Gelmeni ucuz tutmasan, gitmesen hiç kayıtmasan. Kaytar öten günleri sen kaytar, kaytar ömrüme. Ver benim eşkimi, o sana hiç gerek değil. Gel kaytar eşkimi. O solun bir çiçeği değil. Ver benim eşkimi. O sana hiç gerek değil. Gel kaytar eşkimi. O solun bir çiçeği değil. Uzanıp kaldı ellerim, elimde soldu güllerim. Ben sana kayıt gel demirem. Kaytar o ayları illeri. Gelmeni ucuz tutmasan, gitmesen hiç kayıtmasan. Kaytar o ten günleri sen kaytar, kaytar ömrüme. Ver benim eşkimi, o sana hiç gerek değil. Gel kaytar eşkimi, o solun bir çiçeği değil. Ver benim eşkimi, o sana hiç gerek değil. Gel kaytar eşkimi, o solun bir çiçeği değil. Güzel tapardım, sen benim ömrümü kopardın. Kaytar ver ömrümü günümü, sen onu özünle apardın. Gelmeni ucuz tutmasan, gitmesen hiç kayıtmasan. Kaytar öten günleri sen kaytar, kaytar ömrüme. Ver benim eşkimi, o sana hiç gerek değil. Gel kaytar eşkimi. O solun bir çiçeği değil. Ver benim eşkimi, o sana hiç gerek değil. Gel kaytar eşkimi. O solun bir çiçeği değil. Ver benim eşkimi, o sana hiç gerek değil. Gel kaytar eşkimi. O
çiçeği değil. Ver benim eşkimi, o sana hiç gerek değil. Gel kaytar eşkimi, o solun bir çiçeği değil. Ver benim eşkimi. Teşekkürler Akşı. Çok teşekkür ederim. Minnettarım. Çok sağ ol. Çok sağ ol ki geldin. Bizi öz ifanla feyziyab eledin. Çok sağ ol. Dərin teşekkürler. Ve bugün güzel müğennimiz, sevimli müğennimiz, istekli müğennimiz Aybəniz Hanım Haşımova buradadır. Alkışlarınızla gözeller gözeli. Hoş geldiniz Aybəniz Hanım. Təbrik edirik bayramınızı. Çok sağ olun benim əzizlərim. Mən də ürəkdən bütün analarımızı, bacılarımızı, bütün gəlinlərimizi təbrik edirəm. Və xüsusən mədəniyyətimizdə çalışan, ona ömrünü xərcləyən bizim böyük üstadlarımız, böyük bəstəkarlarımız, Şəfiqə xanım Axundovanı, Elza İbrahimovanı, Şahnaz xanımı, Zeynəb Xanlarovanı və bütün sənətkarlarımızı, İlhamə xanımı, Flora xanımı, hamısını ürəkdən təbrik edirəm. Və qoşuluram Aybəniz xanımın sözlərinə, doğrudan öndə gedən bütün ziyalı xanımlarımızı, incəsənət xanımlarımızı, qeyri-incəsənət xanımlarımızı hamısını ürəkdən təbrik edirəm. Bir də demək istəyirəm ki, dünən xanımlarımızın gözəl bu bayramı münasibəti ilə bizim incəsənət adamlarına da gözəl adlar, fəxri adlar verilibdi. Gülbəhar xanım Şükürlünü ürəkdən təbrik edirik. Respublikanın əməkdar artist adına layiq görüldüyünə görə Şəbnəm Tapdıqovanı ürəkdən təbrik edirik. Frəngiz xanım Şərifovanı ürəkdən təbrik edirik. Aldı orderlər görə. Və ümumiyyətlə, bacarıqlı, istedadlı xanımlarımızın, zəhmətkeş xanımlarımızın bayramı mübarək olsun deyirik. Elnur, mən xanım danışacaq. Sən necə? Mən də istəyirəm də, fürsətdən istifadə edeyim. Bütün xanımlarımızı, elə burada olan xanımlarımızı, bütün Azərbaycan xanımlarını təbrik edirəm. Öz nənəmi, anamı, plimeyitsalarımı, bacılarımı, nənəni. Qohum əqrəbamı. Bütün Azərbaycan xanımlarını. Və... Və? Və kimi? Və? O parmağındakı üzüyü nədir? Nişan üzüyü. Və nişanlını? Yox, ay güzel. Yox, elə şey yoxdur. Hələ yoxdur, elə yoxdur. Və üzük nə mənədir? Və demədin, demin valentin günü bağışlayıb qız. Nuh, hədiyə veriblər də, o deməkdir. Kim verir? Nəysə. Nəysə. Və onu ürəkdə təbrik edir. Bütün xanımlar. Sizsiz bir günümüz olmasın deyirəm. Sağ ol. Bütün evlər, deyirəm, bütün heç bir ev siz xanımlarsız olmasın və biz kişilərin yanından əksi olmayasın heç vaxt. Bütün analara, bacılara, xanımlara, bax biz kişilərin canı qurban, öpürük hamımızı. Helvacı helva, helvacı helva, helvacı helva, helvacı helva. Helvacı helva, şeker lokumlu helva. Helvacı helva, şeker lokumlu helva. Helvacı helva, şeker lokumlu helva. Çadır altı minarem, el ettim eski yârem. Çadır altı minarem, el ettim eski yârem. Anam kurban ben kurban da nazlı altınlı yâre. Anam kurban ben kurban da nazlı altınlı yâre. Helvacı helva, şeker lokumlu helva. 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 Karakoyun eti olur, kavurması tatlı olur. Karakoyun eti olur, kavurması tatlı olur. Dul yerine maral kızlar, ölmez ama dertli olur. Dul yerine maral kızlar, ölmez ama dertli olur. Helvacı helva, şeker lokumlu helva. Helvacı helva, şeker lokumlu helva. Helvacı helva, şeker lokumlu helva. Helvacı helva, şeker lokumlu helva.
yanar yüreğim. Yardan ayrılan anında elbet yanar yüreğim. Elim acı helva, şeker lokumlu helva. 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 Hanımlarımızın karşısına baş eğirəm. Allah hamımızın canını sağ eləsin. Sağ ol, çok sağ ol. Sağ ol, Allah yüreğinizin baş versin. Sağ ol, çok sağ ol, teşekkürler. Aybəniz xanım. Və üzr istəyirəm, Dilara xanım. Bu bəylərimizin də evdə olan xanımlarını təbrik edirəm. Eşk olsun hamınızı, gəlin. Aranjı barcı Mahri, onun sizinlə ansambluna əziz olan xanımları alqışlayırıq, təbrik edirik. Alqışlarınız. Bir də Aybəniz xanım üçün bugün iki qat bayramdır. Çünki bacısı, gözəl xanım, gözəl ifaçımız, gözəl müğənnimiz Şahnaz xanımın oğlunun bugün ad günüdür. Alqışlayırıq, Elşəni təbrik edirik. Aybəniz xanım, buyurun səhnəyə, sizi eşidirik. Böyük məmnuniyyətlə. Yaradan eler, sevinsin bak.
hayat firavan olsun. Kutlu olsun bayram olsun, hayat firavan olsun. Olsun bayram olsun, hayat firavan olsun. Toy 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 olsun bayram olsun, hayat firavan olsun. Hayat firavan olsun. Qadın məxluqatının ən müqəddəsi sayılan analar, bayramınız mübarək olsun. Bacılar, bayramınız mübarək olsun. Üzünüzdən təbəssüm əksik olmasın, hərdən bir də qulağınız məndə olsun. Vəssalam, bayram tamam.